İman Əhmədli, Heybətullah Həcəliyev qarşılaşması. Qarşılaşmanın ring hakimi Elxan Quliyevdir. Heybətullah Əliyev kifayət qədər tanınmış Azərbaycan boksçusu və Gilan komandasının üzvü İman Əhmədli. Belə ilə 64 kg çəki dərəcəsində Xəzər Əliyevin rəqibi müəyyənləşir. Növbəti finalçı müəyyənləşir. Görək bu Heybətullah Hacəliyev yoxsa İman Əhmədli olacaq. Hacəliyev bundan əvvəlki mərhələdə rəqibini asanlıqla məğlubiyyətə uğratdı. Hətta texniki hərəkətlər göstərərək beləcək məğlub etdi rəqibini. Görək, bu dəfə İman Əhmədli ilə qarşılaşmada o nə cür yadda qalacaq. Birinci raundda 1 dəqiqə yekunlaşır. Hər iki boksçu çox diqqətli döyüşü keçirməyə çalışır. Hər iki boksçu risk etməyə fikrində deyil. Bağlı döyüşürlər. Belə desək. İman Əhmədli zərbələr vuraraq yaxşı yayınır mübarizədən. Hacəliyev indi zərb indirir. İndi yenidən İman Əhmədli zərb indirir. Üstülə qarına iki zərb indirdi. Hacəliyevdən cavab gəlir. Efektli zərbələr Hacəliyev və İman Əhmədli də. Maraqlı mübarizə davam edir. Birinci raundda son saniyələr artıq. Belə ilə qarşılaşmanın birinci raundu yekunlaşır. Hər iki boksçunun qeydə alınan xeyli zərbəsi var. Əsl Heybətullah Hacəliyev üçün başa-baş mübarizə aparacaq rəqibdir İman Əhmədli. Belə ilə ikinci round başlayır. Hacəliyev indi zərbə ilə başlayır rounda. Bir dəqiq zərbə indirir.
təxminən eyni döyüş üslubuna malik iki idmançının qarşılaşmasıdır. Gəliyev yenə zərbə indirdi. Bu dəfəki zərbəsi alınmır. Gəliyev tempi artırır yavaş-yavaş ikinci raundun ortalarına doğru. Və İman Əhmədli də öz növbəsində zərbələrinin effektini artırır. Qarın baş zərbələri. Əvvəl qarın, daha sonra başa zərbə indirməyə çalışır İman Əhmədli. İkinci raundda son bir dəqiqə. Bir qədər tempi artırdı, 2-3 zərbə indirir, hətta zərbələr də buraxdı. Hacıəliyev də təbii ki, təcrübəli idmançıdır, o da rəqibin boşluq yaratmasını gözləyir ki, bundan maksimum yararlansın. Son saniyələr ikinci raundda. Ulaşır. İman sədaları Azərbaycan boks mərkəzində Heybətullah Hacıəliyevi görürük. Görək, üçüncü raundda idmançılar nə cür təsir bağışlayacaqlar. İman Əhmədli zərbə ilə başlayır üçüncü raundda. Hacıəliyev sırf ki, verirsin, sırf qarına zərbələrlə işləyir. Daha çox qarına, rəqibin qarına doğru effektli zərbələr indirir. Hər cür zərbələrdən istifadə edir hər iki maçı. Çəpəki zərbələr, düz zərbələr, qarına, başa zərbələr, hər cür zərbə izləyirik. Qarşılıqlı zərbələr üzülürük yenə də, qarşılıqlı zərbələr
bir-birlərini çox yaxşı başa düşürlər və zəif yerlərini, güclü cəhətlərini yaxşı bilir hər iki idmançı. Bu döyüşə hər ikisi çox yaxşı hazırlaşıb. Üçüncü raundun ortaları. Heybətul Acəliyev rəqibin büdrəməsindən istifadə etməyə çalışır. Ən maraqlı qarşılaşmalarından biridir. Yorğunluq müşahidə olunur Süleyman Əhmədlidə. Bunu sezmək mümkündür. Və Heybətullah Cəliyev bu yorğunluqdan maksimum yararlanır. Son 30 saniyə. Əgər İman Əhmədli məğlub olsa sırf bu 3-cü raundun sonlarındakı yorğunluğa görə tutacaq. Çox yorulub İman Əhmədli. Ancaq 2 raundu çox yaxşı keçirib bu idmançı. Yılan boksçusu. Qarşılaşma ikonlaşır. Görüş başına çatır hər iki boksçu. Qələbəyə layiq mübarizə apardı. Bunu əminliklə söyləmək olar. Görək, hakimlərin ikon qərarı necə olacaq? Xallar hesablanır, həyəcan davam edir. İman Əhmədli, İman Əhmədli qələbə qazanır. Əhmədli İman, Kilan klubunun nümayəndəsi bu döyüşdə qələbə qazanır. Heybətullah Hacıəliyev məğlub oldu.